Salam, hər vaxtınız xeyir. Dəyərli izləyicilər, bu gün Kanal 13 İnternet televiziyasının efirində yayımlanan sizin tribuna verilişində qonaqlarımızla Azərbaycanda media azadlığı və insan hüquqları mövzusunu müzakirə edəcək. Qonaqlarımız məndən sağda əyləşən Azərbaycan Mətbuat Şurası İdarə Heyətinin üzvü əməkdar jurnalist Azər Həsrət və solda əyləşən Xural qəzetinin baş redaktoru keçmiş siyasi məhbus Əvəz Zeynallı. Mən ilk sualı Azərbay sizə vermək istəyirəm. Azərbaycanda insan hüquqları necə qorunur və media azadlığı hansı səviyyədədir? Yəni, təbiidir ki, biz ideal bir cəmiyyətdən danışa bilmərik yəqin ki, Azərbaycanda hər kəs hiss edir ki, insan hüquqları ilə bağlı da, media azadlığı məsələləri ilə bağlı da müəyyən problemlər var. Amma dünyanı gəzib görən, xüsusən də həm qonşu dövlətlərlə, həm də ki, Avropa dövlətləri ilə yaxın əlaqələri olan, yəni görmək, müqayisə etmək imkanları olan birisi kimi deyirəm ki, Azərbaycanda bəzən iddia edildiyi kimi faciəvi bir durum yoxdur. Yəni burada normal, etik jurnalistika üçün, eyni zamanda da normal, etik insan haqları fəaliyyəti üçün mühit var və əlbəttə ki, bu mühitə Azərbaycan hakimiyyətinin də dözümlü yanaşlığı haqqında danışa bilərik. Ümumilikdə cəmiyyətimizdə ciddi kataklizmlərə səbəb ola biləcək problemlərin olduğunu heç kim iddia edə bilməz. Əvəz bəy, eyni sualla mən sizə müraciət edirəm və nəzərə alaq ki, hörmətli Azər Həsrət müsahibələrin birində iddia eləmişdi ki, Azərbaycanda siyasi məhbus mövzusu tartışmalı mövzudur və siz də 1-2 yazınıza görə 9 il həbs cəzası almışsınız və onu da uzun müddətin yatmışsınız, yəni məhbus olmuşsunuz. Bu kontekstdə necə hesab edirsiniz ki, Azərbaycanda insan hüquqları necə qorunur və mətbuat azadlığı hansı səviyyədədir? Təşəkkür edirəm. Bu məhbuslar, adətən məhkumlar bu yatmaq sözünə o qədər yaxşı baxmırlar. Mən yatmamışam, oturmuşam. Yəni, yaxşı, oturmuşsunuz. Həbsxanada da işləmişəm. Həbsxanada da mən gündəlik xulanı çıxartmışam. Hər günün yazılarını yazmışam, analizlərini aparmışam. Hər günün gündəliklərini tutmuşam. Medianı hər gün monitoring eləmişəm. O imkanlarım olub. Yəni, Azər bəyin dediyi məsələlərlə bağlı mənim fikirlərim təbii aydındır. O, normal hadisənin də həbsxanalara aid eləmək olar. Yəni, adamı bayırda imkan vermirlər işləməyə və həbs edirlər. Həbsxanada da rahat qəzetlərinə imkan verirlər və kağız qələm hələki verirlər, sağ olsunlar. Və sən oturub yazırsan. Azərbaycanda həm insan hüquqlarının vəziyyəti, həm də medianın vəziyyəti son dərəcə acınacaqlıdır. Klasik bir misal var, deyil, insan varsa problem var, insan yoxdursa problem yoxdur. Azərbaycan bilirsiniz, niyə deyir ki, problem yoxdur? Ona görə ki, müstəqil jurnalistika yoxdur. Təbii ki, müstəqil jurnalistika olmadığı halda nə problem ola bilər ki? Heç bir problem yoxdur o sarıdan. Baxın, Bakını sel aparır. Uzaqbaşı saytlar 1-2-3-5 şəkil yayınlayarlar, düzdür mü? 2 gündür, dünəndən bu günə qədər. Biz hamımız bu və digər formada şəhərdəyik. Gedirik, gəlirik, bura gəlməliyəm, sizlə müsahibəyə deyək ki, uşaqları hazırlığa aparmalıyam, məktəbə getməliyəm, düzdür mü? Bir dövlət yetkilisi yoxdur küçələrdə. Bir səlahiyyətli məmur yoxdur. Amma digər yerlərdə dövlət yol polisinin əməkdaşları 5 dəfə adamı saxlayır. Niyə bilirsiniz mi? Problem olan yerdə yoxdurlar. Bu qədər pul gəlib bu ölkəyə, bu qədər neftdən gələn gəlirlər olub, bu qədər böyük rifah olub Azərbaycanda, 1 trilyona qədər pul dövriyə olub. Amma bugün bizim soruşacağımız adam yoxdur. JEK müdürü yoxdur, polis rəisi yoxdur, dövlət yol polisinin əməkdaşları hadisə yerində deyirlər. Deyək ki, kanalizasiya sistemi yoxdur, Fövqəladə Hallar Nazirliyinin sistemi yoxdur. Və bu da ümumiyyətlə açırsan bütün televiziyaları və maşında baxırsan bütün radioları hamısında Nazpəri, Gülmə Şəkər, Gülyaz, nə bilim, Röya və digərlər. Yəni, bizim zövqümüzü artıq, deyək ki, formalaşdıraq. Təbii ki, müstəqil media yoxdur və təbii ki, Azərbaycan düzdür, o problem də yoxdur. Hər kəs sakit, hərə öz evini gözləyir, inşallah yeni ev tikilir. Ondan sonra, yəqin ki, iyun ayında bir neçə hörmətli dostumuza Azərbay kimi əməkdar jurnalist adı verəcəklər. Güman ki, bir-iki məmur öz yaxınlarına ali media mükafatı verəcək. Holdinglərə müəyyən dərəcədə pul ayrılacaq. Güman ki, bir-iki aydan sonra yaxşı bir dəfəlik yardımlar olacaq. Bunlar var, düzdür. Bunlar Azərbaycan mediasında var, amma danışdınsa,
həbsdəsən. Mən gündəlik, həftəliyi gündəliyə keçirdim. Mən gündəlik qəzet çıxan günü mənim mətbuat şurası qara siyahıya saldı. Həmin gün 6 icra hakimiyyətinin müavininin birbaşa ərizəsindən bir gün içində. Siz mətbuat şurası haqqında qrant təşkilatı da demişdiniz o haqda. Mən mətbuat şurası haqqında əslində nə deməmişəm ki? Kivdiv haqqında nə deməmişəm ki? Mən indi bu həbsxanadan sonra heç nə demirəm. Mən çalışıram ki, birgə yanaşı yaşamaq prinsipinə riayət edeyim. Mən çalışıram ki, medianın problemlərini həll eləyək. Deyək ki, Əflatun Amaşovla Vüqar Səfərliyə nə demək olarsa mən onu demişəm. Amma bu problemləri həll eləmək lazımdır. Ona görə də əslində Azər Həstər kimi adamların orada olması bir növ biraz şans kimi dəyərləndirirəm. Heç olmasa otura bilirsən, söhbət eləyə bilirsən. Amma medianı hara gətirmişik biz? İnsan hüquqları məsələsini hara gətirmişik biz? Nümunənin biri mən. Necə deyə bilər ki, Azər Həsrət əvəz zinalı siyasi məhbus deyil? Necə deyə bilər ki, əvəz zinalı vicdan məhbusu deyil? Bəs əvəz zinalı nədir? Və nəyin üstündə biz həbs olunduq? Xural gündəliyə keçdi deyə həbs olunduq. İndi nədir vəziyyət? Mən 2 ildir nə Xuralı nəşr edə bilmirəm. Demirəm ki, təzyiq var. Yox. Nax qaynar qazan bilirsiniz. Deyək ki, Xuralda saytdı müəyyən dərəcədə işlərimizi görürük, bilirsiniz. Mən demirəm, mənə təzyiq var. Mən demirəm kimsə mənə əsə eləyir. Amma Azad sözün durumu əvvəl Zeynalının durumu kimidir. Müstəqil mətbuatın durumu əvvəl Zeynalının durumu kimidir. Heç nəyi yox. Təbii ki, maddi sıxıntı bizə maddi dəstək olmaz. Dövlət bizdən əlini çəkib. Bizi buraxıblar beynəlxalq təşkilatların ümidinə. Beynəlxalq təşkilatlar da bizi ümumiyyətlə qəbul eləmir. Mən getdim, siyasi məhbus da oldum, vicdan məhbusu da oldum. Niyə qəbul eləmir? Çünki hərənin öz siyasi var. Biz millətin siyasında olan adamlarıq. Biz digər heç kimin siyasında olmadığımıza görə bu millətində dövləti var. Bu dövlətində hökuməti var. Səhər hökumət sahib çıxmayınca beynəlxalq təşkilatlar sahib çıxır, beynəlxalq təşkilatlar da çıxmır. Nə olur? Müstəqil mətbuatın durumu belə yaranır. İnsan hüquqlarının da vəziyyəti son dərəcə acınacaqlıdır Azərbaycanda. Yüzlərlə, onlarla siyasi məhbus var və əslində mən yüzlərlə deyirəm, çünki mən gördüyüm və şahid olduğum adamlar var, olaylar var ki, onların taleyi çox dəhşətlidir. Azərbaycanda bilinməyən, tanınmayan o qədər siyasi məhbus var ki, medianın durumu göz önündədir, ona qədər jurnalist həbsdədir. Yəni, bunları danmaq məncə yəni, normal təfəkkür olan, hadisələrə normal analiz qabiliyyətindən baxan adamlar üçün çətin olmamalıdır. Həsən bəy, siz Əvəz bəyin bu iddiasına nə münasibət bildirərdiniz? Mətbuat Şurasının qrant təşkilatı olması ilə bağlı və bir də Xural qəzeti niyə məhz qara siyahıya düşdü və indi onun çıxarılması hansı şərtlərlə mümkündür? Əvəz bəyin əlbəttə ki, yanğısını mən başa düşürəm. Yəni, aramızda ola bilər ki, fikir ayrılıqları olsun. Əvəz hətta həbsxanada da olanda, həbsxanadan çıxandan sonra da, yəni mən onu dostum bilmişəm, həbsxanaya qədər də, yəni bu münasibətləri də heç vaxt kəsməmişəm və kəsmək fikrim də yoxdur. Baxmayaraq ki, biz fərqli düşünürük, fərqli mövqədəyik və əlbəttə hətta düşünürəm ki, Əvəz bəylə dostluğum mənim yaxınımda olan, çevrimdə olan bəzi adamların xoşuna da gəlməyə bilər, amma bütün bunlara baxmayaraq, mən öz mövqeyimdə qalıram. Və yeri gəlmişkən deyim ki, mənim yazılarım da zaman-zaman Xuralda dərc olunub və Əvəz bəy hətta xoşuna gəlməyən fikirlərim olanda belə tribuna verib. Yəni, o baxımdan mən düşünmürəm ki, onun çox da şikayət eləməyə haqqı var, çünki Xural qəzeti, yəni əslində qalanda azad medianın bir nümunəsi olaraq mövcuddur bugün. Amma qara siyahıya düşdü. Sadəcə olaraq, internet saytı fəaliyyət göstərir və qeyd etdiyi kimi qaynar qazan fəaliyyət göstərir və heç kim də onların işinə müdaxilə etmir. Bunu özü də deyil. Qara siyahıya gəlincə, o prosesdə təbii ki, mən olmamışam, o vaxtı Mətbuat Şurasının idarə heyətində deyildim. Əvəz bəyin o başına gələnlərdən sonra mən Mətbuat Şurasına düşmüşəm və burada bəlkə də sirr açmıram, sadəcə olaraq bir faktı qeyd eləmək istəyirəm ki, bizim Mətbuat Şurasında hazırda, yəni mənim indi tərkibdə olduğum bir vaxtda, müəyyən məsələlər olur, müəyyən adamlarla bağlı, müəyyən qəzetlərlə bağlı şikayətlər daxil olur və o şikayətlər ətrafında müəyyən müzakirələr də aparılır. Siz barəsində şikayət daxil olan normal qəzetlər və normal jurnalistlərin hər birindən mənim davranışım haqqında soruşa bilərsiniz. Yəni, elə bir adam bugün çıxıb deyə bilməz ki, Azər Həsrət, tutaq ki, orada qeyri-obyektiv mövqə tutdu, yaxud da hansısa tapşırıq əsasında fikirlər səsləndirdi. Belə şey olmayıb və şükür Allaha, medianın qarşısında mənim bu bağımdan üzüm açıqdır.
heç kimin qarşısında gözü kölgəli deyiləm. Mən düşünürəm ki, Əvəz bəyin də qarşısında bu baxımdan gözü kölgəli deyiləm. Sadəcə olaraq Mətbuat Şurası əlbəttə ki, özünün fəaliyyətində yəqin ki, qüsurlara yol verib. Yəqin ki, indinin özündə də ideal bir qurum deyil. Yəni, tənqid ediləsi yönləri ola bilər. Amma bütün bunlarla bərabər mənə elə gəlir ki, Mətbuat Şurası bir çox problemlərin də həllində əsas sözü deyə bilib və deməyə davam edib. Elə şeylər var ki, biz onları açıb ağartmırıq, çox da üzə çıxarmırıq. Yəni, müəyyən jurnalistlərin sosial problemlərinin həllindən tutmuş, yaxud da ki, haqsız yerə təsadüfən həbs olunan jurnalistlərin həbsdən azad olunmasına qədər bu məsələlərlə Əflatun Əmaşov şəxsən özü məşğul olur və dəfələrlə olub ki, o cür problemlər həllini tapıb. Əvəz bəyin qəzetinin, yəni konkret olaraq Xuralın niyə indiyə kimi qara siyahıda qalması məsələsinə gəlincə, açığını deyim ki, bizim Əvəz bəylə bu vaxtda şəxsən söhbətimiz olub və mən Mətbuat Şurasında da təklif eləmişəm ki, Xural qəzeti o siyahıdan çıxarılmalıdır. Yəni, bugünün özündə də mən düşünürəm ki, Xural qəzetinin o reket digəliyən, onunla bundan rüşvət alan, qapılar döyüb zəhlə tökən, hansısa iş adamlarını, məmurları, nə bilim, müəssisə rəhbərlərini narahat eləyən o adamların siyasında Əvəz bəy yoxdur. Nə özü, nə də qəzeti. Yəni, qara siyahı özünün də bir neçə hissədən ibarətdir. Bir neçə deyil, əslində orada daha çox mediadan sui istifadə edənlərin siyasıdır o. Yəni, bu adamlar, tutaq ki, bir qəzet qururlar, sayt qururlar, onların məqsədi media fəaliyyəti deyil. Onları, məsələn, media azadlığı məsələləri düşündürmür, o qara siyahıdakıları. Onları insan haqları düşündürmür. Onları demokratik dəyərlərin bərqərar olması deyə bir şey düşündürmür. Çünki onların ağlı kəsmir elə şeylər. Onları nə düşündürür? Getsin, tutaq ki, bir məktəb direktorunu küncə sıxsın, ondan çox da yox, 50 manat rüşvət alsın, 100 manat rüşvət alsın. Əlində bir şantaj edici güya bir fakt olur, hansısa valideynin bir şikayəti olur məktəbdən, onu götürür, aparır direktorun qabağına qoyur ki, bax, sizdən bu qədər şikayət var, özü də belə şikayətlər çoxdur. 100 manat verməsən, yazacaq. Azərbaycan, bu mexanizmi necə qurmaq olar ki, həmən adamları mətbuat səhifəsində ümumiyyətlə buraxmayasın? Qeydiyyat deyil, bizdə indi reyestr var. Yəni, Azərbaycan, mən bu keçən həftə ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun Varşavadakı toplantısında iştirak edirdim, orada çıxışlarımda da qeyd elədim. Azərbaycanda mətbuatın qeydiyyat sistemi yoxdur. Yəni, Azərbaycanda nə var? Bir qəzet buraxmaq istəyirsinizsə, Ədliyyə Nazirliyinə bir dənə xəbərdarlıq məktubu göndərirsiniz ki, mən mətbu nəşir buraxmaq istəyirəm. Qəzet, jurnal və s. Yaxud informasiya yerim. Onlar da götürüb reyestrə baxırlar ki, o adda yoxdursa, reyestrə salırlar və sizə cavab verirlər ki, bəli, bu adda, məsələn, fəaliyyətə başlaya bilərsiniz. Tamam, bununla iş bitir. Heç kim gəlib sizə senzura tətbiq eləmir, heç kim. Əvəz bəyin qoyduğu məsələlər ki, Azərbaycanda ümumilikdə mətbuatın fəaliyyəti də maniyələr var. Mətbuat Şurasından şikayət edir, KİVDF-dən şikayət edir və təbii ki, hakimiyyətdən şikayət edir. Burada əslində qalanda elə görüntü var həqiqətən də Azərbaycanda ki, amma şəxsən mən özümü müstəqil bir jurnalist hesab edirəm. Yəni, mən Mətbuat Şurasının üzvü olmaqla bərabər jurnalist fəaliyyətimdən bir an geri durmamışam. Bir an geri addım atmamışam. Günün bugün də, bax, axırıncı yazımı da elə dünən yazmışam referendumla bağlı şərhimi və təhlilimi yazmışam. Yəni, yaxud da ayrı-ayrı nazirlərin tənqid olunması ən yüksək səviyyədə mən insanları tənqid edirəm, məmurları. Və açığını deyim ki, çox da sevinirəm ki, o tənqidlərimə görə heç kim mənə təzyiq eləmək fikrinə düşmür. Əksinə, hətta bu son bir ildə, yəni bu ilin hadisəsidir, bir neçə nazirlikdən şəxsən mənimlə əlaqə saxlayıblar. Yazdığım tənqidə görə deyiblər ki, müəllim, o problemi necə həll edə bilərik, konkret təkliflərinizi filan deyin, biz həll edək. Eləyiblər də. Yəni, bilirsiniz nə tərzi? İstifadə olunan dil, məsələyə yanaşma tərzi. Yəni, Əvəz bəy peşəkar jurnalist. Mən bilirəm ki, Əvəz bəy, yəni o qələmində tutaq ki, qüsurlara yol verməz. O dildə, yəni normal dildə yazmağı bacaran adam. Sərtdir, kəskindir. Bilirəm ki, çox nazirlər yəqin ki, Əvəz bəyin yazısını oxuyanda əsəbləşirlər, məsələn. Üzr istəyirəm, Əvəz bəy, siz razılaşırsınız ki, siz də bir günlə Azərbaycan hər hansı bir məsələyə münasibət bildirirsiniz, dərhal həllini tapar. Yəni, Əvəz Zeynal Allah imzasını. Bizim bir olub, yəni, adi Facebookda yazdığımız statusların öz həllini tapdığını görürük. Var, bu məsələlər var. Yəni, hətta Azərbaycanda müəyyən məmurlarla, müəyyən iş adamlarla, müəyyən qurumların
yazdığımız yazıya reaksiyasını görmüşəm, şahid olmuşam, həllini tapdığını görmüşəm. Əvəz bəy, mən özür istəyirəm, bu söz kəsmək kimi olmasın, fikri unutma. Bu yağış yağı bir hadisələr ki, indi baş verir, sel zat aparır da Bakını. Bir dəfə yadınıza gəlirmi, sizi o yaşadığınız ərazini sel basmışdı, bir dəqiqədə icra hakimiyyəti ilə bağlı bir şey yazmışdınız. Orada da kiçik çaplı bir məmur, Əvəz bəylə bağlı uyğunsuz bir ifadə işlətmişdi. Bəli. Nə bilim, həbsxanadan çıxmışdı, belə üzr istəyirəm, çox yaxın buraxılmayacaq. Mən ona necə sərt reaksiya verdim həmin məmura. Yəni, bilirsiniz nə tərif? Mən bilirəm ki, Əvəz bəy haqlıdır bu məsələdə. Yəni, sel basıb, bu adam həyətinə, evinə girə bilmir. Həyətinin qabağını sel basıb, küçənin sel basıb. Yəni, o cür məsələlərdə mən şəxsən, məsələn, Əvəz bəylə bir sırada dururam. Yaxud Əvəz bəy bugün, tutaq ki, lab iri çaplı məmur olsun, nazir olsun, dəxli yoxdur. Onu tənqid edir, faktları ortaya qoyursa, mən Əvəz bəylə eyni sıradayam. Bunu hamı bilir. Hökumətdəkilər də bilir, müxalifətdəkilər də bilir, yaxud da ki, bizim kimi tutaq ki, sərbəst mövqeyi olan adamlar da bilir. Yəni, belə şeylərdə mənim elə bir problemim yoxdur, üzr istəyirəm. Üzr istəyirəm, mən bilirsiniz məsələyə hansı kontekstdən baxmaq istəyirəm. Bax, indi Azər bəy danışdı bayaqdan da, mən şəxs olaraq, fərd olaraq, məsələ, bir çox həmkarım kimi Azər bəydən də razıyam. O ağır günlərdə həmişə dəstək olub, həmişə yazıb, xəbərim olub. Yəni, hətta Facebook statuslarından xəbərim olub. O mətbuat şurasında az-azıq insafı olan insanlardan biridir. Məsələ məsələ ümumi medianın azadlığı və insan hüquqlarına. Ona gəlirəm. Yəni məsələyə biz fərd olaraq baxmamalıyıq. Mən onu demək istəyirəm. Məsələyə fərd olaraq baxmamalıyıq. Fərd olaraq baxırıqsa ola bilər Azər Həsrət çox yaxşı insandır. Əvəz Zeynal da çox pis insandır. Onun dəxli yoxdur ki. Məsələyə biz baxmalıyıq müstəqil medianın meyarları çərçivəsində. Düzdürmü? Müstəqil media ölkədə varmı, yoxmu? Məsələ ondan baxmalıyıq. Biz partizan həyatı keçirdirik, tutaq ki, partizan sayağı çəkilişlər eləyirik, deyək ki, veririk YouTube-a, YouTube-dan yayınlanır. Bizə hələ ki, tutaq ki, bir söz demirlər, amma xuralda deyiblər axıb söz. Ümumiyyətlə, qara siyahı nəyə lazımdır? Ümumiyyətlə, bu tip siyahı ümumiyyətlə lazım deyil axı. Bunu dünyada Azər Həsrət maşallah bütün dünyanı gəzir. Bütün dünyada da baxır, belə şey yoxdur axı. İctimai qınaq ayrı məsələdir, İctimai qınaq başqa məsələdir. Mən də birinci gündən demişəm, hətta Mətbuat Şurasının quruluş günlərindən mən hayqırmışam, bağırmışam ki, dostlar, siz siyahı tərtib eləməyin. Bir ağ siyahı, bir qara siyahı tərtib eləməyin. Bu müstəqil medianın axırına çıxacaq. Və dediyim də öz başıma gəldi. Bir gecənin içində, ölkənin gündəlik qəzetini, 7 dəfə çıxan bir qəzeti, bir gecənin içində qara siyahıya saldılar. Hamısı da mənim dostlarım. Hamısına da hörmətim var. Aydın Quliyevə də, Rüçalə Mahir qızına da, Agil Abbasa da, Vüqar Rəhimzadiyə də, hamısından çox yaxşı münasibətimiz olan alda, bir də gördüm bir günün içində. Yəni, həmən dostlar sağdı, yoxsa onlar da sifariş icra etdilər. Onlar sifariş icra etdilər. Niyə? Sifarişlə olmaz, mənim dediyim odur. Müstəqil media sifarişlə işləməz. Müstəqil media ən çox bu hakimiyyətin işinə sərfəlidir. Güclü hakimiyyətlər hər zaman müstəqil medianı istəyiblər. Erdoğanı nə xilas elədi? Həmin bağlamaq istədiyi Skype xilas elədi. Həmin Erdoğanı, həmin bağlatmaq istədiyi Facebook xilas elədi. 2 dəqiqə içərisində Erdoğanın və Türkiyənin taliyi həll olundu. Hara gedirik ki biz? Müstəqil insanlardan niyə qorxuruq ki biz? İki siyahı var bu ölkədə. Biri qara siyahı, biri ağ siyahı. Mən qara siyahı deyəm, qardaş. Azər Həsrət ağ siyahıdır. Ona görə nazir ona zəng eləyir. Nazir Əvəz Zeynalıya zəng eləməz ki. Bəlkə bəzi məsələləri həll eləyər. Ölkənin realitesi budur, gerçəkliyi budur. Mən Xural qəzetinin saytını və ya Xural qəzetinin özünü aylarla, günlərlə işləyirəm, həbsxanadan çıxandan da başıma aşağı salıb sakit işləyirəm. Bir adam demir ki, Əvəz Zeynalı, sən nə ilə yaşayırsan, sən necə dolanırsan? Deyə bilərmi? Deyə bilməz. Reklam verə bilərmi? Reklam verə bilməz. Kirdefə kimə verməli idi pulu? Azər Həsrət hamıdan yaxşı bilir. O zaman mən dünən Xuralın partifikasına baxıram. Allah göstərməsin, Azər Həsrətin hər yazısından bir çanaq qan tökülür. Yəni, bəlkə onları təkrar verdim bu yaxınlarda. Yəni, nəyi demək istəyirəm? KİVDF kimə verməlidir pulu? Kimə verməlidir? Əsasnaməsi var. Müstəqil mediaya ayrılır pul. Bugün də KİVDF-nin əsasnaməsində deyir ki, müstəqil mətbuatı inkişaf etdirmək məqsədi ilə yaradılıb KİVDF. Kimə verir? Mən dəfələrlə çəkmişəm. 3-5 oliqarxa. 3-5 oliqarxa verir. Və adamlar, şəxsən adamların 5-10 qəzeti var ki, 60 min, 70 min, 80 min hamısından da yaxşı Azər Həsrət bir pul alır. Və həmin pullar atqat şəklində qayıdır. Mən buradan bir dəfə edirəm. Həmən media... KİVDF-yə ayrılan pul atqat şəklində geri qayıdır.
Azərbaycan maraqlana bilər kəldə. Yəni 7000 verirlər hansısa qəzetə, onun üçü qayıdır. 60000 verirlər, onun 20000-i qayıdır. Bu bir abırçılıq, bütün ölkə görür, bilir hamı. Mən bu vaxtda Korrupsiya Qarşı Mübarizə İdarəsində o vaxtı müraciət eləyəcəyim haqda Xuralda manşet yazısı verdim. Bir həftədən sonra məni həbs elədilər. Nə ilə həbs elədilər bilirsiniz məni? Korrupsiya ilə həbs elədilər. Mənim maddəmlə nazirlər indi həbsxanada yatır. Əli İnsanov, Fərhad Əliyev yatır. Akif Çovdarovun maddəsi 311-in 3-ün 2-sidir, 3-ün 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 4-dür mənim maddələrim. Akif Çovdarov 311-lə həbs oluna bilər. Əli İnsanov da oluna bilər. Nazir olublar. Əvəz Zeynallı ola bilməz. Çünki Əvəz Zeynallının qəzeti sizin qara siyahınızdan. Siz nə tər məni vəzifəli şəxs hesab eləyə bilərsiniz? Yəni, söhbət ondan gedir ki, bu gün özümdə də deyirəm. Kireket mətbuatını kim yaradır, qardaş? O günü vermişdim Rəhim Hüseynovun. Orada bir mətbuat şurasında bir axsaqqal kişi var. Böyük də hörmətim var ona. Hüseynzadə. Rəhim Hüseynzadə. Rəhim Hüseynzadə zəng edir ki, balanı yaşamaq istəmir və balalarınız var da sizin deyərəm gələrlər. Reket mətbuatının funksiyasını bu gün. Mətbuat şurası oynayır. Niyə? Niyə icra hakimlərinin, niyə rektorların, niyə polis rəislərinin, niyə nazirlərin xahişini mətbuat şurası eləmək? Əvəz bəy, icazə ver, burada müdaxilə edəyim. Nəyi deyirəm? Bir dəqiqə üzr istəyirəm. Deməli, məsələ nədir? Siz prinsipləri qoyanda ortaya, müstəqil medianın hərəkət istiqamətini və prinsiplərini ortaya qoyanda, inanın reket mətbuatı avtomatik ortadan çıxacaq. İnanın çıxacaq. Çünki reket mediasını bəsləyən rüşvətxor və korrupsiyonir məmurdur. Məmur qorxur, məmur çəkinir. Məmur ləkəridir. Siz media ilə işləyə bilən məmur gətirin. Azərbaycanda media ilə işləyə bilən məmurlar var. Hansının haqqında yazılır? Mediaya açıq olan məmurun haqqında heç bir zaman yazı yazılmaz. Niyə? Çünki bunun fəaliyyəti şəffafdır. Amma qardaş, sən bunu bu hala gətirirsən, mətbuat şurasında çevirirsən həmin o reket mətbuatın, deyək ki, müdafiə şurasına. Və qardaş, bütün icra hakimiyyətlərində 2 dənə siyahı var. Bir, üzürsən, burada sözlü kəsməli olacağım. Siz dediniz, həmən ÇVDF-nin dəstək verdiyi, yəni o dövlət əsasından verilən mətbu nəşrlər cəmiyyətdə nə qədər tanınır və onların adlarını çəkə bilərsiniz? ÇVDF verdiyi yardım hansı nəticəni doğurub ki? Yəni, yardım olunanda, qəzetə yardım olunanda, mən açıq deyirəm, həmişə demişəm, 3 ay Xurala yardım eləsinlər, 3 ay. 3 aydan sonra mən heç kimdən pul almadan ömürlük qəzet çıxardıram. Zatən Xural gündəliyə çıxanda da elə idi. Ona görə bizi dayandırdılar ki, siz bu heç yerdən pul almırsınız, siz necə yaşaya bilərsiniz? Mən həbsdə olanda mənim həmkarlarım Avropa təşkilatlarına, beynəlxalq təşkilatlarına məndən danos yazırdılar. Hitleri demirəm, sevgililər günü demirəm, o haqda da yazıblar. Nə deyirdilər bilirsiniz? Mən və Zeynalı haradan pul alıb qəzet çıxardım. Siz pul vermirsiniz, pul verəni də deyək ki, tökəzləyirsiniz, eləmi? ÇVDF də pul verir, düzdür mü? 75 milyona qədər ÇVDF pul verib indiyə qədər. Hansının siyasında, hansı oxunur qəzet? Baş xəbər mi oxunur, olaylar mı oxunur, ədalət qəzeti mi oxunur, Kaspi, Palitra, Paritet mi oxunur? 98% vazvurat var. Xalq cəbhəsi 99% vazvuratdır. Hamısının hörmətim var. Elçin Mirzəbəylidən Aydın Quliyevə. Hamısının şəxsiyyətinə də hörmətim var. Təcrübəli də jurnalistlər. Amma qardaş, bu nəticə əldə olunmuyor, baxın. 75 milyon, 80 milyon pul verilib ÇVDF-dən. Mən sizə deyirəm, hanı sizin qəzetləriniz? Heç birinin qəzeti yoxdur. Amma bütün baş redaktorlarının altında 100 minlik maşın. Əli Əhsanov cənablarının özü mətbuat şurasına gələndə Əflatun Amaşovdan soruşmuşdu ki, bunlar kimin maşınlardır? Bunu demişdi jurnalistlərin, redaktorların. Demişdi, əvvəl siz deyil, sacımızdan örülük. A, prezidentin sərəncamı ilə yaradılan, mənim və Azərbaycan xalqının cibinin pulundan çıxan, təşkil olunan dövlət büdcəsindən ayrılan pul hansısa baş redaktorun şəxsi şəraitlərinin yaxşılaşmasına gedir. Və səlam, mənim dediyim budur, mən başqa qəbahət deməmişəm. Mən Azərbaycanda o vaxtdan şahid olub. Mən demişəm, qardaş, gəlin nəticə qoyaq ortaya. Xural qəzeti 80% satışdır. 80% 100 qəzetdən 80-ini alırlar. Düzdür mü? Qardaş, Kaspi qəzetinin 100 qəzetindən birini almırlar. Sən niyə onu 60 min verirsən? Xural qəzetində pul istədiyinə görə 10 min pul istəmişəm, ilk vaxtlar 10 min idi. 10 min iddiasınla məni həbs elədilər. Demişəm, korrupsiya ilə məşğulsuz.
Korrupsiya maddələrlə məni həbs elədilər. Əziz bəy, vaxtımız azdır. Azərbaycan, üzr istəyirəm, mən belə bir sual vermək istəyirəm. Bir də Əviz bəyin də iradlarına, sizin üzr istəyirəm dediklərinə cavabınız var. Ümumiyyətlə, dünya mətbuatında belə bir təcrübə varmı ki, qara siyahı? Çünki siz beynəlxalq təşkilatlarda çox olursunuz. Və bugün bildiyimizə görə, bugünlərdə artıq 5 mətbu orqan qara siyahıya salınıb. Dünən tam siyahını oxuya bilmədim. Bəli, bəzi saytlar və qəzetlə bağlı söhbət var idi. Deməli, birincisi, bu praktika təbiidir ki, məsələn də Amerika Birləşmiş Ştatlarında belə praktika yoxdur. Yaxud da ki, Avropanın oturuşmuş demokratiyalarında belə praktika yoxdur. Ona görə yoxdur ki, orada zaten bu cürə fəaliyyətlə məşğul olmağa qarşısında məqsəd qoyan insanlar yoxdur. Yəni ki, mən qəzet quracam, gedib hansısa məktəbin direktorundan rüşvət alacam. Niyə yoxdur? Ona görə ki, sistem orada təkmilləşib, məktəb direktorudur. Heç bir Amerikalı ağlına gətirməz ki, məktəb direktoru haqqında şantaj materialı yazıb gedib ondan rüşvət ala bilərəm. Niyə? Çünki şantaj edəcək bir şey yoxdur. Azərbaycanda o Əvəz bəyin dediyi problemlərin çoxunu biz də görürük. Məsələn, məktəb direktoru niyə qorxur jurnalistdən? Ona görə qorxur ki, boğaza kimi bəzən zibilin içindədir. Dövlətin tutaq ki, ayırdığı pulları təyinatı üzrə xərcləməyib. Yaxud da ki, ərazidə hansısa işlər görüb məktəbin həyətində rəsmiləşdirib gördüyünün 3 qatı qədər və s. Yaxud da valideynlərdən pul toplanması, yəni bu geniş yayılmış bir şeydir. Yəni bütün bunlar olduğuna görə hansısa yaramaz, gedib o direktorun boğazına çöküb onu divara diriyə bilir. O problem olmayan ölkələrdə də bu qara siyahı deyilən bir şeyə ehtiyac da yoxdur. Əslində qalanda bu təcrübə çox da geniş yayılmış təcrübə deyil. Siz bilirsiniz ki, bu idarəçiliyin problemidir. Bu ümumilikdə bilirsiniz nəyin problemidir? Bizim cəmiyyətimizin problemidir. Özümdən bir misal çəkin, mənim də uşaqlarım məktəbdə oxuyur. Bugünə kimi mən uşaqlarımla bağlı məktəbə bir qara qəpik pul verməmişəm. Çoxu deyir ki, sən indi tanıyırlar, mətbuat şurası filan vəzmir. Elə deyil. Mən də, yəni, məktəbin adını çəkmək istəmirəm, sadəcə olaraq bir balaca üzü yumşaqlıq eləsəydim, məndən başqalarından 5 qat artıq pul alardılar. Sadəcə olaraq uşağımı inandırmışam ki, bala, üstümə gəlmə, müəllimin səndən pul istəyəndə, ona deyir ki, müəllim, bu qanunsuzdur, vermirəm. Uşağım bunu deyə bilir məktəbdə, müəlliminə deyə bilir. Amma təəssüflər olsun ki, elə həmin məktəbdə mənim uşağımla bir sinifdə oxuyan, uşağın valideyni tanıdığım adamlar var ki, üzr istəyirəm, cındırından cin atlanır. Bir qəpik, qara qəpik pulu yoxdur. Pul deyəndə hamı 5 manat yığanda 10 manat gətirib verir. Bu cəmiyyətin problemidir. Bu problemi hakimiyyətdən həllini gözləyə bilərik, amma biz özümüzdən də gözləyək. Bu məsələnin bir tərəfi. İkincisi o KİVDF ilə bağlı Əvəz bəyin dedikləri. Bu məsələlərə mən bunu kəsməmişdən mən bir sual da verdim sizə. Deməli mən əldə etdiyim 85 milyon təqribən bu vaxta qədər KİVDF vasitəsilə pul verilib və mətbuatda hansı peşə şərtlə əldə olunub və eyni zamanda Əvəz Zeynalının da yəni dediyi fikri əlavə edir. Baş redaktorla bağlı. Aydındır. Deməli KİVDF ilə bağlı suallara geniş şərh vermə imkanında deyiləm. Niyə? Əvəz bəy dedi ki, Azərəsrət orada xəbəri var. Məsələ ondadır ki, mənim ümumiyyətlə KİVDF ilə hansısa bir formada təmasım belə yoxdur. Vüqar Səfərini harda görürüm? Pul məsələsindən sizi də kənara qoydular. Yəni, mən indi o formada demirəm, başqa cür deyirəm. Vüqar Səfərini yalnız Mətbuat Şurasının iclaslarında görürəm. Yaxud da ki, mətbuatla bağlı bu ümumxalq tədbirləri ki, olmur, mətbuat günü və s. O tədbirlərdə görürəm. Hətta mən sizə deyim ki, bəlli bir müddət ərzində Vüqar Səfərli heç məni o tədbirlərə də dəvət eləmir. Yəni, baxmayaraq ki, mən hakimiyyət yönlü jurnalist kimi görünürəm, hakimiyyətin yanındayım və s. Hətta o tədbirlərə belə mən... Yəni, orada da qruplaşma var. Bilmirəm, indi mən o cür demirəm, o cür ifadələrdən uzaq qaçmağa çalışıram, mən özüm haqda danışıram. Yəni, söhbət ondan gedir ki, o proseslərdən xəbərim yoxdur. O dediyiniz məbləğin xərclənməsi ilə bağlı gözümə sataşanlar haqqında danışa bilərəm. Məsələn, ta ki, tez-tez mənə də zəng eləyirlər. Elə o adını çəkdiyiniz Bakı Xəbər qəzetindən də, Şərq qəzetindən də zəng olunur. Görürsən ki, o KİVDF-nin maliyyəsi hesabına orada silsilə yazılar verirlər. Konkret mövzu. Məsələn, media ilə bağlı yazılarda mənə müraciət olunur. Konkret məsələlər, təkliflərim və açığını deyim ki, haçan tənqidi fikirlər də səsləndirmişəm, onları veriblər. Yazılarda gedib. Yəni, belə şeylər yox. Ondan sonra Azərbaycan mədəniyyətinin tanıdılması, Azərbaycanın Dağlıq Qarabağla bağlı məsələlərin deməli, tirajlanması və s. məsələlərdə mən yazıların altında görmüşəm ki, KİVDF-nin
maliyyəsi hesabına bu yazılar ərsəyə gəlir. Bu öz yerində. Yəni, bütövlükdə mən bir daha qayıdıram o fikirə ki, Əvəz bəyin dediyi o məsələlərlə bağlı şərh vermək imkanım yoxdur. Çünki nə KİVDF-dən xəbərim var içindən, nə də ki, orada pulların hansı prinsiplərlə bölüşdürülməsindən, kimlərin qərar verməsindən necə gəlir. Bu prosesdə mən yoxam, olmadığım şey haqqında deyə bilmək. Mətbuat şurası ilə bağlı deyilən müəyyən məsələlərə bəli, mən cavab verə bilərəm. Məsələn, Əvəz bəy düz deyir, mətbuat şurasında doğrudan da bəzən loyallıq müşahidə edilir. Tutaq ki, o reket dediyim. Bir adını çəkməyəcəm, yenə də məsləhət deyil çəkməyəcəm. Deməli, çox özündən deyən bir baş redaktor var idi. Bu MTN olayları ortaya çıxmadı mı? Sonra bəlli oldu ki, bu adam o MTN çetəsinə bağlı bir adam. Bu adam pistoletlə gəlirdi mətbuat şurasında. Bu adam qara hammerdə gəlirdi. Buna qarşı tədbir görülmüşdü, qara siyahıya salınmışdı qəzeti. Sonra hansısa qüvvələr mətbuat şurasını məcbur edib o qara siyahdan o adamın adını çıxartdırmış. Əvvəl Zeynalını həbs elədilər, müdafiə etməyin. Amma müdafiə etməyin qarşılığında o adam gör nə baş verdi. Gör nə baş verdi. Əvəz Zeynalının yola getmədiyi Bəxtiyar Sadıqov, yəni Azərbaycan qəzetinin baş redaktoru və insandı, deputat bir dəfə o məsələ qaldırdı mətbuat şurasında ki, hələ o MTN söhbəti çıxmamışdı onun. Ki bu adamın adını biz niyə çıxarmışıq siyahdan? Gətirin təzədən salaq. Həqiqətən də o adam son silahla gəlməsi haqqında harasa müraciət edilmiş. Yox, yox, o yəni deməyim o gətirib təbii ki, stolun üstünə silah qoymur deyə. Yəni bilirdik ki, bu pistoletlə gəzir bu adam, baş redaktor. Yəni Bəxtiyar Sadıq o dedi ki, görürsüz, hətta adını çəkə bilmirdi. Yox, qorxduğum üçün deyil, sadəcə olaraq Əvəz bəy, mən elə adamları şərəfləndirmək istəmirəm. İndi mən sözümü deyəcəm, siz biləcəksiniz. Nə məsələ? Mən yaxşı bilirəm kimdir o adam. Deməli, bu adam siyahdan çıxarılmışdı. Bəxtiyar Sadıq o dedi ki, gətirin bunu siyahıya salaq təzədən. Niyə kim çıxarıb və niyə çıxarıb? Bu prosesi. Mən də şəxsən Bəxtiyar Sadıqova 250 səs verdim və mətbuat şurasında dedim ki, o adam mütləq şəkildə siyahıya salınmalıdır, qara siyahıya salınmalıdır. Və yenə də bilmirsiniz, mənə bəlli olmayan elə bir ki, bir proses getdi, yenə də o məsələ gündəmə gətirilmədi. Yəni, söhbət nədən gedir? Söhbət ondan gedir ki, şəxsən mən əlimdən gələni eləyirəm ki, ədalət prinsipi pozulmasın. Bir dənə də misal çəkin, bir dəfə biz Salyan rayonunda, deməli, bizim Azərbaycanın, deməli, Əlbəy Hüseynzadənin 150 illik yubileyi tədbiri keçirmişdik. Yəni, Mətbuat Şurası ilə Atxəm, bu İlham İsmailovun təşkilatı, bir də Salyan rayon icra hakimiyyəti, yəni Əli bəy Hüseynzadənin yurdu olaraq ora seçilmişdi. Getdik, hökumət adamları da var idi Bakıdan gedən, Mətbuat Şurasından bir heyət getmişdik, təbii ki, yerli icra hakimiyyətinin nümayəndələri filan. Getdik, orada tədbirdə iştirak elədik, təmtərağla filanla. Bundan sonra o böyük bir zalda tədbir idi. Hamı getdi evinə, qonaqlara bir yemək verdilər. Orada bir Sultan oteldi, nədir Salyanda. İcra başçısı başda oturub, yəni bir yemək verdilər, biz də yeməyimizi yedik, çıxdıq, gəldik Bakıya. Mətbuat Şurasının nümayəndələri, üzvləri olaraq. Gəldik, bir müddət sonra mənim qulağıma bir söz çatdı Mətbuat Şurasında olan. Sizə konvert vermədilər, eləmi? Deməli, sən demə bu icra başçısı... Konvert də verir. O konvert hazır əsədə çatmıyor. İndi gör hara gəlirəm, deməli? Söhbət gəldi ki, bəs sən demə icra başçısı iş adamlarından, müəssisələrdən 1000 manatdan pul yığıb ki, mən Mətbuat Şurasını yola salıram. Yəni bizi. Təbiidir ki, belə bir şeyi eşidən Azər Əsrətin təpəsinə cin vurmuş olar. Yəni Əvəz bəy mənə yaxşı tanıyır. Mən əlbəttə ki, daş atıb başımı tutdum, Əflatun Amaşova dedi. Dedim, Amaşov, mən bu dəqiqə bəyanat verirəm. Birincisi, hər hansı şərəfsiz bir məmur mənim cibimə pul qoya bilməz. İkincisi, qoymadığı halda mənim arxamca belə bir söz deyə bilmir. Sizə kimsə veribsə, verməyibsə, almışsa, almamışsa şəxsi işinizdir. Davasını özünüz eləyin. Amma mənim adım da bu siyahda hallanmamalıdır. Əflatun Amaşova dedim. Dedim, gəlin, prezident administrasiyasına şikayət eləyək. Bu məmurla bağlı tədbir görülsün. Onlar dedilər ki, bəli, biz bu məmurla bağlı tədbir görəcəyik. İndi mən bilmirəm, dəxli nə qədər var, yox. Bir müddət sonra o icra başçısı işdən çıxarıldı. Salyanın icra başçısı. O qızıl gül məsələsi olan icra başçısı. Ayysa, o qızıl gül məsələ. Və bir dənə də Əvəz bəy üçün misal çəkin. Keçən il rayonlardan birində biz seminarlar keçirirdik. QHT Şurasının maliyyəsi ilə. Bəzi adamlar mənə deyirdi ki, əşi, aformit elə getsin də. Mən dedim ki, bunu mənim vicdanım qəbul etməz. 7 dənə rayonda, yayın o cırhacının 40 dərəcə istidə mən gedib Kürdəmirdə seminar keçmişəm. Yerlaqda seminar keçmişəm. Və rayonların birində, yəni bu adını çəkdiyim rayonlardan deyil. Başqa bir rayon.
Getmişik, icra başçısı tapşırıb ki, bunlara şərait yaradın. Normaldir, yəni siyasi məsələ deyil, onlayn ifadə azadlığı, mədəniyyəti, bu etik azad məsələləridir. Normal seminarımızı keçəndə icra başçısı idarə rəislərindən birinə 100 manat verib ki, bunu apar ver Azər Əsləti. Dedim, apar yax onu icra başçısının başına. Hansı rayonda idi? Demirəm, rayonun adını. Çünki bəzi... İcra başçısı yəni də işləyir, değil mi? İşləyir bu dəqiqədən. Ona görə demirsiniz, yoxsa işləyir? Yox, o qorxduğuma görə deyil, mən zaten onların nəyindən qorxacam ki, yəni mənim qorxduğum bir kimsə yoxdur. Sadəcə olaraq, siz niyə? Deməli, onu da niyə adını çəkmirəm, onu da açıqlayacaq. Dedim, apar onu deyin ki, qatı qalsın, yaxsın başına, Azər Əsrət kimi bir adama 100 manat güya cibimə pul qoyacaq. Mən ona, birincisi iddia eləmirəm, varlı bir adamam, amma lazım gəlsə onun kimi adamları mən sürü ilə satın alarım. Belə, sözüm nədədir? Sonra zəng elədim dostlarımızdan birinə, o rayonla çox yaxın münasibəti olan, onun xətrinə bu rayonun adını çəkmirəm mən. Dedim ki, bu adam kimdirsə bu danabaş, elə ifadə edir. O heyvana de ki, Azər Əsrət sənin 100 manatına qalmayıb. Bilirsiniz nədədir? Söhbət nədir? Bu mənə, şəxsiyyətimi, ləyaqətimi mən qoruyuram. Mətbuat şurasına Əvəz bəylə bağlı bugün bir şikayət də gəlsə, mən görsəm Əvəzin günahı var, ona qarşı sözümü deyəcəm. Görsəm günahı yoxdur, yenə sözümü deyəcəm ki, günahı yoxdur. Yəni, bilirsiniz nədədir? Mən bu prinsiplərdən heç vaxt geri çəkilmədim. İndi qayıdaq ümumi məsələmizə. Ki, insan haqlarının durumu, medianın durumu Azərbaycanda belə deyək də, o yüksək səviyyədə təmin edilirmi, edilmirmi? Məsələ ondadır ki, problem təkcə hakimiyyətdə olsaydı, dərd yarıydı. Problem təkcə hakimiyyətdə deyil. Cəmiyyətimizdə problem var. Cəmiyyət. Baxın, Varşavada, Əvəz bəy, bunu heç yerdə deməmişəm. Vaxtımız azalır. Bir qısa deyil. Varşavada biz oturmuşuq ATƏT-in tədbirində çıxış eləyirik. Hərə öz sözünü deyir. Emin Hüseynov, RATİ-nin sədri. Durur, məsələn, havadan bir informasiya alıb ki, bu müxalifətin mitingində tutulanlardan birini polisdə döyüb öldürüblər. Bunu da yazıb Twitterdə Xədicə İsmailova. Havadan alıb. Belə bir fakt yoxdur, bugün də yoxdur. Yəni, hamımızın mən. Və orada, o boyda, zalda elan eləyir ki, bəs mitingdə tutulan fəallardan birini polis döyüb öldürüb. Azərbaycanda vəziyyət budur. Budur mu vəziyyət? Mən bir şey deyim. O bütün hallarda, informasiyalarda natamamlıq ola bilər. Yəni, bütün hallarda yazmışlar ki, Ermənistan prezidenti ölüb, Barack Obama'yla zarafat edirlər 1 apreldə. Yəni, mən dediyimiz informasiyanı və dediyimiz hadisəni dəstəkləmirəm, qəti. Yəni, bilərəkdən, qəstdən, dövlətin, deyək ki, millətin, ictimaiyyətin əleyhinə informasiyalar verməyi qəbul edəmirəm, bütün həyatım boyu da belə olacaq indən sonra da. Amma bu, böyük bir faciə də deyil axı. Mən bilən o hadisə cəmi 10-12 ya 13 dəqiqədən sonra təsdiqini tapdı və Xədicə xanım onu dərhal yazdı ki, hadisə təsdiqlənmədi. Yəni, bu da var. Amma o tribunada da səsləndirildi və işini görür. O tribunada ağırlı adamlar da hamısı bilir ki, bu hadisə təsdiqini tapmadı. Əksinə, onu deyək ki, etibarı olan insan etibar qaybetdi. Əslində, ona da belə baxmaq lazımdır. Yəni, o adam bir də o təkrar eləməz. Gəldik, mən də yekunlaşıram. Yekun məsələlərə, bu məsələlər o qədər böyük məsələlərdir ki, bu ölkədə hələ 100-dən çox siyasi məhbus var. Kim nə deyir desin, bu ölkədə hələ günahsız tutulan insanlar var. Bu ölkədə hələ şəhərlənən insanlar var. Bu insanlar olmamalıdır. Bu ölkədə bütün əsas problemlərdən başda gələn odur ki, müstəqil media yoxdur. Yəni, hələ mən onu demirəm ki, bu KİBDF Mətbuat Şurası məsələsinə gəlmək istəmirəm. Deyək ki, o xəbərdarlıq məsələsinə, qara siyahı məsələsinə gəlmək istəmirəm. Amma həmin Mətbuat Şurasının əsas naməsinə görə Xural qəzeti bir ildən sonra avtomatik oradan çıxarılmalı idi. Çünki cəzaların icrası məcəlləsində də açıqca deyir. Xəbərdarlıq bir ildən sonra avtomatik qüvvədən düşür. Hətta Mətbuat Şurasının vəkili vardı, hörmətli Şəmsəddin bəy. Biz məhkəmədə, o orada dedi ki, oğlum, mən heyrət edirəm ki, bu vaxt bir aydan, bir ildən sonra düşməlidir. Xəbərdarlıq olunmuşdu Xurala. Onun da tarixi yəni, ayrı bir məsələdir. Bir il müddətini bir ildir, bir ildən sonra... Bir il müddətində, özlərinin əsas naməsində yazıblar. Əgər şikayət daxil olmasa, çıxmalıdır. Bilirsinizmi, mən bir dəfə Azər bəylə bu söhbətləri elədik, mən həmcə o mesajı verdim. Mən dedim, ümumiyyətlə, bu siyahını ümumiyyətlə yığışdırın. Ümumiyyətlə bunu yığışdırın. Mübarizənin başqa metodu var. Pistoletlə gələn oğlanın qarşısına sözün avtomatından çıxırlar. Siz o adını açıqlaya bilərsiniz, pistoletlə gələn redaktorun. Yox, onu o vaxtda mən söhbət eləmədim. O vaxtda Azər bəy söhbət elədi. Və Mətbuat Şurasında... Mən yanlış bilə bilərəm. Mən nə bilim Azər bəy kimidir?
Mən bircə şey deyim ki, Mətbuat Şurasında bir neçə qəzet vardı. Onlar qara siyahdaydı. Mən həbs olunan ərəfədə biz redaktorlar birliyini təsis etmişdik və onlar gəlmiş redaktorlar birliyində təmsil olunurdu. Mən həbs olundum, redaktorlar birliyi dağıldı və həmin redaktorları dəvət elədilər və dedilər ki, əvvəl Zeynalıya dəstəyi çəkin, çünki onlar mənə çox şiddətli dəstəkləyirdilər. Biz sizi qara siyahdan çıxardıq. Onlar məndən dəstəyi çəkdilər və qara siyahdan çıxdılar. Sizinlə bir yerdə olan dostlarınız sizi satdılar da belə deyək. Məni hamı satıb satmağına. Amma mənlə bir yerdə oturan sınaqlar oldu. Yəni o mənada sizin qeyd elədiniz. Amma bir istiqamət ətrafında oturduğumuz, bir istiqamət ətrafında oturduğumuz jurnalistlərin, redaktorların bəziləri məni qara siyahdan çıxmağa dəyişdilər. Öz həmkarlarım, öz dostlarım müstəqil və müxalifətdə olduğunu iddia edənlər, bunu mən burada birinci dəfə deyirəm. Mənim kitabımda gündəlikdə bu hamısı əksini tapacaq. Açıq dəstək zəng elədilər ki, bizə 50 min verir, 60 min verir. Ona görə biz əvvəl Zeynalın Amma əvvəl çəkilir. Bütün bunların yəni, qarşılığında... Kivdefənin verdiyi pul, Kivdefənin verdiyi həmin o media, müstəqil media dəstək kimi verilməli olan pul, medianı dəstəkləmək qarşılığında verilir həm də, dəhşət olur. Yəni, adamlar açıq şəkildə dedilər ki, biz əvvəl Zeynalı məsələsindən çəkilirik, çünki bizə 60 min pul verirlər, 70 min pul verirlər, 80 min pul verirlər. Təbii ki, Azər Həsrət kimi fərdi adamlar, şəxslər, vicdanlı adamlar hər yerdə var və əslində o vicdanlı adamların hakimiyyət tərəfində olması bir növdə bizim şansımızdır. Çünki ən azından başımızın kəsilməsini bəlkə 1 saat, 2 saat, 3 saat gecikdirə bilərlər. Biraz təxirə sala bilərlər. Amma ölkədə sözün başını kəsirlər. Nə fərqi var ki? Nə fərqi var ki? Sən əlini qandalı vurur və sən gedirsən heç bir səbəbsiz və heç bir deyək ki, istinadsız. O baxımdan da dövlətin, hakimiyyətin, xüsusilə hakimiyyətin önünün açılması üçün, islahatların olması üçün, Azərbaycanı gözləyən o qara günlərin ki, Allah eləsin, gəlməsin. O qara günlərin gəlməməsi üçün bu ölkədə Məhkəməyə müstəqillik verilməlidir, müstəqil media təsis olunmalıdır və müstəqil efir yaradılmalıdır və müstəqil efirdən xitab olunmalıdır ki, bu millət başına nə çarə qılacağını bilsin. Onu bağla, bunu bağla, aynəsi bağla, lideri bağla, sabah heç kim danışmayacaq. Zatən danışan yoxdur. Girişdə Azər bəy nə dedi? Dedi, heç bir problem yoxdur. Niyə yoxdur? Çünki müstəqil media yoxdur. Amma özür istəyirəm, bir cümlə deyim. Noyabrın 24-ü 2014-cü ildə Cənab Prezident Mətbuat Şurasının üzvlərini qəbul etmişdi. Orada özü açıq ifadə ilə dedi ki, siz tənqidlər yazırsınız, tənqidçi jurnalistikanı inkişaf etdirin, çünki mən informasiyaları oradan alıram, bunu davam etdirin. Bu, ölkə başçısının iradəsidir. Vaxtımız çox azdır, ona görə sonuncu sualı vermək istəyirəm. Biz hər il, bəlkə də hər 3 aydan, 2 aydan və ən azı 6 aydan bir hər hansı bir jurnalistin həbs olunmasına şahid oluruq. Sonda Fikrət Fəramzoğlunun həbs olunması indi müəyyən vasitələrlə ayrı bir şeydir. Amma faktik olaraq bu baş redaktordur və mətbuatda qələmi sözü tanınan bir jurnalistdir. Eyni zamanda biz jurnalistlərin ölümünə şahid oluruq, Rasim adlı bir idman haqqında jurnalist Rasim Əliyev bəli öldürüldü. Yəni bu da Azərbaycanda baş verdi. Mətbuat Şurasının bu istiqamətdə jurnalistlərin həbs olunması, öldürülməsi istiqamətində amma biz açıq şəkildə hər hansı bir müdafiə və dəstəyi görmürük. Yəni mümkündür ki, deyə bilərsiniz ki, kimsə hər hansı bir cinayət eləyib, ona görə həbs olunub. Ancaq bu adam peşəsində jurnalistdir. Yəni bir Fikrət Fəramzoğlunu biz sıradan bir jurnalist kimi qəbul edə bilmərik. Deməli mən aydın oldu sual. Deməli birincisi öldürülmələrlə bağlı Azərbaycanda əlbəttə ki, o Rasim Əliyevin hadisəsi həqiqətən təəssüf doğrusudur və bununla bağlı açığını deyim ki, beynəlxalq tədbirlərdə tez-tez iştirak edən xaricdə birisi kimi suallara mən çox tez-tez cavab verməli olurum ki, niyə öldürür? Bilirsiniz nədir? Əvəz bəy yaxşı bir məqam, vicdanlı yanaşmaq lazımdır hər şeyə. Rasim Əliyevin olayı sırf kriminal olaydı, həqiqətən kriminal olaydı. Yəni, hakimiyyətin nəyinə lazım idi onu öldürmək? Rasim Əliyev kim idi? Kimə nə ziyanı var idi? Yəni, belə suallar var. Tutaq ki, Elmar Hüseynovla bağlı manipulyasiya etmək olar. Ki, bu hakimiyyətin korrupsiya və s. məsələlərini əvəzin hətta başına bir şey gələndə manipulyasiya etmək olar ki, bu əvəz kəskindir, sərtdir, hökumət sevmir bunu və s. Amma Rasim Əliyev məsələsi aydındır. Fikrətə gəlincə, fikrətlə bağlı məsələ də əslinə qalanda indi Allah qapısını açsın. Bu öz yerində. İkincisi də o adamla bağlı, o ziddiyyətli müəyyən məlumatlar var, o bizdə də var. Və bizim qabağımıza faktlar qoyurlar. Onunla bağlı. Ona görə mən bu məsələni də müzakirəsindən keçirəm. Üçüncü bir məqam. Ya, əsas burada Mətbuat Şurasının... Elə ora gəlir. Azərbaycanda bir dənə də problem var. Onu biz hamımız
iqtidarlı, müxalifətli, nə bilim, tənqidçisi, qeyri-tənqidçisi əl-ələ verir. Bugün Azərbaycan az sayda ölkələrdən biridir ki, burada siyasətlə jurnalistika iç-içədir. Bu ayrılmalıdır. Baxın, Seymur Həzi kimdir? Azadlıq qəzetinin yazarı, düzdürmü? Həbs olunur. Və eyni zamanda AXCP-nin bir görəvlisidir. Faiq Əmirov kimdir? Əli Kərimlinin köməkçisidir. Azadlıq qəzetinin maliyyə direktorudur. Balam, bu anormaldır. Bunları ayırmaq lazımdır. Qardaş, sən get ya Əli Kərimlinin köməkçisi ol, ya Azadlığın maliyyə direktoru ol. Niyə? Çünki mətbuat azadlığı. Əbülfəz Elçi bəy, Allah rəhmət. Bu nümunələr hökumət tərəfində daha çoxdur. Hökumətdə belədir. Yeni məmur bir neçə post. Yox, mən bax bir dənə belə müqayisə aparım. Yeni Azərbaycan qəzeti və Azadlıq qəzeti müqayisə edirəm. Yeni Azərbaycan qəzetinin üstünə yazılıb ki, Yeni Azərbaycan partiyasının orqanı. Siz əlinizə o qəzeti alanda oxucu olaraq bilirsiniz ki, bu partiyanın mövqeyidir. Bu qəzet başdan ayağa odur. Amma siz əlinizə Azadlıq qəzetini alanda orada yazılıb müstəqil qəzet. Amma nədir? Əli Kərimlinin mövqeyidir. Çox təşəkkür edirəm. Əvəz bəy, son olaraq sizə təbii ki, mən Azər bəyin o dediyi məsələlərə mütləq münasibət bildirməliyəm. Rasim Əliyev hadisəsi də müəmmalıdır. Çox müəmmalar var. Rasim Əliyev ölümündən 10-15 gün əvvəl hədələnib, Daxili İşlər Nazirliyinə müraciət eləyib, Hüzükiyə müraciət eləyib, Ratini sədri olub, Emin Hüseynovun gizlədilməsində iştirak eləyib və s. və ilax. Fikrət Vərəməzoğlu'dan Seymur Həziyə qədər Nicat Əliyev var, Araz Quliyev var, digər həmkarlarımız var. Onların hamısı təbii ki, siyasi məhbuslar və azad olunmalıdırlar. Fikrət Vərəməzoğlu məsələsi də elədir. Prosedur pozuntuları varsa, məsələ tamamdır. Yəni, siyasi məhbus məsələsində prosedur pozuntusu varsa və iş siyasidirsə, həyat yoldaşının maşınına qanç eləyiblər, həyat yoldaşını təhdid eləyiblər, deportasiya ilə təhdid eləyiblər, qadın evində qala bilməyib, bu dəhşətli bir şey. Yaraşırmı ki, nə insana, nə kişiyə, nə dövlətə yaraşmaz belə bir şey. Mən demirəm, məsələlər necə olmalıdır. Biz zaten müəyyən şeyləri özümüz eləyirik. Mən istəyərdim ki, Mətbuat Şurası belə məsələlərdə dinləmələr keçirsin. Dinləmələr keçirsin. Oturaq, heç mətbuata da açıq olmasın. Oturaq həmin dinləmələrdə Rasim Əliyev məsələsinin eninə boyuna tartışaq. Niyə? Avropadan hesabat gəlməlidir ki, prezident Rasim Əliyev məsələsinə izahat verməlidir. Niyə? Həmin mətbuat şurası zamanında dinləmələri keçirsəydi və doğru dürüst bilgilər əldə olunsaydı və həmin o Rasim Əliyevin də maraqları öndə tutulsaydı, o məsələ o həddə gedib çıxmazdı. Əslində mətbuat şurası mətbuat məsələsində yaratmazlığını ortaya qoyur. Bir dəfə cənab İlham Əliyev demişdi ki, mənə də yanlış informasiyalar verirlər. Kim verir? Həmin adamlardır. Mətbuat şurasını təsis eləyən, Kivdifeni yaradan, həmin pulları Həzmir abidən keçirən adamlardır cənab İlham Əliyevə yanlış informasiya verir. Amma bu informasiyaların yanlışının qarşısını almaq üçün, dediyim kimi, medianın, müstəqilliyin önü açılmalıdır və heç olmasa, Avropa ilə diyaloq deyirlər, nə bilim, bütün dünya bizə diyaloq deyil, Mətbuat Şurası ofisində 5-10 jurnalisti yığıb diyaloq apara bilmir. Oğlum, niyə apara bilmirsiniz? Fikrət Fərəməzoğlu məsələsi tamam ayrı bir məsələdir. Nazirlərin saxladıqları şəbəkələr var. O məsələləri müzakirə edir. Sabah hər hansı bir oligarx tutula bilər prezident seçkilərindən sonra, oligarxların bəziləri tutulacaq. Hər oligarxın 50 dənə qəzeti var, 50 saytı var, onda nə olacaq məsələ? Onların hamısını tutacaqlar. Nə olacaq? Siyasi məhbus mu olacaq? Biz bu məsələləri müzakirə eləməliyik ki, ölkədə müstəqil media yaransın ki, bu şeylərin sığortası təbii olaraq əldə olur. Çox sağ ol, təşəkkür edirəm Əziz bəy. Dəyərli izləyicilər, biz burada vaxtımız başa çatdı və qeyd edeyim ki, biz qonaqlarımızla Azərbaycanda insan hüquqlarının qorunması və media azadlığını müzakirə etdik və qonaqlarımızı bir daha təqdim edirəm. Azərbaycan Mətbuat Şurası İdarə Heyətinin üzvü Əməkdar Jurnalist Azər Həsrət və Xura Qəzetinin baş redaktoru keçmiş siyasi məhbus Əvəz Zeynallı. Təşəkkür edirəm. Thank you.